Bu Vəsçar Liqa yerin birinci tur günün daha bir qarşılaşması. Günün maraqlı qarşılaşmalarından biri, gözlənilən qarşılaşmalarından biri Black Wolves komandası ilə Goldbest klub komandası qarşı-qarşıya gəlir. İlk öncə Sərəmərç komandası startı ilə tanış edim sizi Goldbest klub komandasında. Qapıda zor görən bugün onun oyuncusu deyil. Nur Əsgər, kapitan Mehman. 44 nömrəli forma ilə çıxış edir kapitan, daha sonra Yusif. Büşrat digər tərəfdə Black Wolves komandasında. Qapıda İmran, onun üstə də Rüfət, İldar, Rüşəm, Orxan. Və Rəşad. Hələ ki, o bayətlə davam edir komandalar, dəyişiklik olduqca bəhs edəcəm. Əsgər, zərbə şansı vermədilər ona, Əsgərdə qaldı top. Zərbə qapıya İmran yerindədir, künsün zərbə. Rüfət. Rüfətin zərbəsi Zahor. Hərəkətdə topu saxlamağı bacardı öz öndə. Black Wolves komandası sana. Qapı ilk zərbəsi. İmran. Rüfət. Rüşəb. Rapası istəyə keçmədi. İldar. Rüfət. Orxa. Çıxa bilmədi topa. İldar. Rüşəm. Orxa. Daxilə Rüfətdən, Mehman yaxətdən topu. Bunə daxil edəcək kapitan. Orxan. Şəmət oğru. Bilmədi, Rüşəm topa. Yusif. Arapası. Rəşad Qobud oynamışdı ona qarşı. Cərmə zərbəsi olacaq. Elor. Zərbəsi keçmədi. Əsgər. Qobuda qeydə aldı. Cərmə zərbəsi olacaq. Hakim üstünlüyə buraxmışdı üstünü itincə cərmə zərbəsini. Cərmə zərbəsini qeydə aldı. Əsgər topun arxasında zərbəsi İmran. Mehma. Sərbə Yusifdən keçmədi Eldar. Rəşad. Rüfət. Hüsam topu rəqibinə vuraraq meydandan çıxardı. Hüsam nötürməsi Eldar.
Daha doğrusu Eldar'a doğru Sağır uzaqlaşır orada. Adam oyuncu da Şili Goldbest klub komandasında Meyman kapitanın yerine Elçin meydanda daxil oldu. Eldar ve gol. Məsuldar ötürmək İmrandan geldi. Sun ötürmədə Eldar ən başla bir toxunuşu ve top kapıdan keçir. Hesab 1-0 oldu. Black Wolves komandası hesabı atsa. Eldar hesabı atsa. Kardeş kapını bağlayın da zahmet olmasa da. Orxan. Yusif. Zərbə. Asfaka top direğin yanına meydana tərk etdi. Künsən zərbə. Şura Sağ ol, əskərli oynadı. Elnar Rüfət yaxşı elədi eksun şansa Ötürmə Orxan, təkrar Rüfət düşüncəsi gerisində qaldı ötürmə. Elçin, Əskər. Hüsnə mani olur dana. Burası Yusuf Köbun oynamış rəqiblə qarşı. Eldar Eldar yaxşı keçir rəqiblərini davam isə gəlmədi Şura O da yaxşı keçir rəqibinin zərbəsi İmrad Namla oynadı qapısında Eldar Əskər Zərbə qapıya Çöldən yantorları sirkələdi Rüfət İmran Uzun ötürmə Rüfət Rəşad Eldar Orxa Və yaxın küncü səyi alamadı Eldar
Burada qapçı dəyişikliyi baş tutdu. Atletico klub komandasında zar artıq. Meydandan kənarda. Qapıda isə Vüqar olacaq. Atletico klub komandasına. Qapısı. Bütün oyunlardan tanıyırıq ona. Rüfət. Dedim ki, Black Wolves komandasına minimal hesablı üstünlüyü davam edir meydanda. Orada da bir dəyişiklikdə Black Wolves komandasında baş tutub. Ruslan oyuna daxil olub. Black Wolves komandasında Orxanın yerinə. Orada səs Kərkobu da oynamışdır Rüstəmə qarşı. Şəhər yaxşı elədi. Zərbəsi Vüqar yerindədir. Uzun ötürmə Əskərə Toğra. Eldar uzaqlaşdı orada. Şura. Topu saxlaya bilmədi özündə Rüfət. Eldar Dırmak geçmedi. Aşağıda ayak koydu. Eldar Uşra. Yusif zərbə İmran. Şotda qaldı top. İldar. İmran. Uzun ötürmə Rüfət. Şu saxladı. Hamdası top Büşrata meydana tərk etdi. Rüsam zərbəsi. Top qapının yanından meydana tərk edir. Kapıdan zərbə. Orada qeyd edim ki, Qolpesko komandasında sonra artıq meydanda oyuncu kimi davam edir. Əskərin yerinə. Eldar. Üşəm. Onun ötürməsi keçmədi. Vüqar. Şuraya doğru. Yaxşı, yaxşı. Üşəm. İmran. Musa. Eldar. Daxilaza oradan. Eldarı qapı qarşısına çevirmək isə Vüqar. Yüksəldimə uzaqlaşır da. Şat. İmran. Uzun ötürmə. Rüstəmə doğru Vüqar. İşte düzgün oynanmışsa yumruqla da. Elnurun zərbəsi İmran. Hələ ki qapısını toxunma saxlamağı bacarır. İlçin. Zaur.
Kapı karşı ötürmə və qol Yusif. Başladı zarın ötürməsində Yusif əkləndi. Hesab bərabərləşir. Hesab 1-1 olur. Black Wolves komandası 1, Gold Best Club komandası 1. Bərabərli qolu Yusifdən gəldi. Zarun məsuldar ötürməsində. Eldar. Rəşad. İmran. Musla. Hüseyin. Arapası istəyir. Keçmədi. Zavru ayaq qoydu. Elar. Kuşra. Batı zərbə Rüssəm. Qardan uzun ötürmə. Yusufə doğru. Uşaq təqib edir ona. Elar. İlçin. Başlar Ruslan var. Geçir rəqibini. Şunlar çıxışda düzgün ayarmışdı. Sorun zərbəsi İmran. Söndü və zərbə indirdi. İkinci düşünmüşdü. İkinci zərbə. Düşra. Gəlişinə zərbə. 1 dəqiqə alanda qapıdan zərbə İmran. Rüsəm. Turma Eldara doğru. Rüfət. Eldar, Rüsəm. Ruslan. Yuxarı uzaqlaşdırmışdı. Sağ ol, Ruslan təqib edir ona. İçin. Kapıdan zərbə. Eldar. Rüsəm. Rüfət. Eldar araya girmişdi. Yusif. İlçin. Sonra doğru Rüssəm qarşılata. Son şansa Rüfət. İlçin. Keçid vermədi rəqibinə Büşra. İmran. Uzun ötürmə Rüfət. Kimsə zərb olacaq. Yan xəttdən top oyuna daxil edildi Rüssəm. Kimsə zərbə deyildi məsə yan xəttdən.
Top meydanı tərk etmişdi. Şura. Daxili Eldərdən gəldi. Elnar. İlçi. Şura. Elnar İmran. Güzel vendirmişti Elnar İmran. Dəf etdi. İnsan zərbə. Rüfət. Yaxşı rələdi. Ayaq saxladı. Eldar. Zərbəsi keçmədi. Vüqar. Vüqar topu götürdü. İlçi. Yusif. İlçi. İlnar. Zərbə mövqeyi. Zərbəçi. Müdafiəçilərdən müdaxilə var idi. Səhv etmirəmsə üçüncü zərbə olmalıdır. Eldar. Rəşad. Orxanla oynadı. Xiləza orada. İmran. Rüfət. Keçmədi Elnar. Əskər Rəşad ayaq qoydu. Rüfət. Rüfət yerdə qaldı. Kovulduq var idi ona qarşı cərimə zərbəsi olacaq. Orada faulların sayı 3-3 oldu. Xatırladım ki, əgər 6 faul olarsa qapı 10 metrlə bir boşa zərbə olur. Uzadı Sərəşad, riskə getmədə topu meydandan çıxardı. Fət. Orxan. Çevirə bilmədi. Elnar. Əskər. Təkrar Elnar. Hakim birinci səni bitirdi, bir neçə dəqiqəli fasilə olacaq və son oyun qaldığı yerdən davam edəcək. İkinci səhv başlayır, oyun qaldığı yerdən davam edir. Nəzərinizə çatdırım ki, hesab 1-1-dir, bərabərliyə hökm sürür meydanda. İlçə də hesabı Eldar açmışdı. İmranı məsulda ötürməsini də baş zərbəsi ilə topu qapıya göndərməyə bacardı Eldar. Daha sonra sarın ötürməsində Yusif fərqləndi və hesab artıq bərabərdir. Birinci səhvdə maraqlı gərgin mübarizə dolu bir qarşılaşma izlədik. Yüksək tempdə keçən bir qarşılaşmanın şahidi olduq. İkincisində görə nələr baş verəcək? Bərabərliyi hansı tərəf pozacaq bu qarşılaşmanın qalibi? Kim olacaq? Ekvolmos komandası mı? Yoxsa Qafes klub komandası mı? Xanasını 3 xala yazdıran tərəf olacaq? Sadəcə izləyək.
qarşıda bir hissə var. Bir hissədən sonra artıq hər şey belli olacaq. Hüseyin. Narahat olma, narahat olma. Ne oldu şu anda? Eldar. Rüfet. Eldar. Zərbə. Səsiyə düşə bilmədi. Figar. Elmor. Elçin. Fətdən pressing var idi. İlk epizodda deyil də, məhz ikinci epizodda. Şabud oynamış rəqibinə qarşı. Əsgəri sarı vərəq elə cəzalandırdı. Topsuz Çobuda oynamışsa topsuz müdaxilə. Şəmi sarı vərəqə cəzalandırdı etirazlardan sonra. Əsgər Rəşad Manel orana. Əsgərdəsə əsgərə qarşı çobuduq var idi. Zərbə zərbəsi olacaq. Əsgər Ötürməsi Yusufin Çarbəsində Rüssəm Sinəsi ilə zərbəni qarşısını kəsib Üçlü qapısını sığortaladı bu epizodda İldar Elor Əsgər Əsgər
Şimdi müdaxilə Rus Şəmlə. Künsən zərbə. Arxan uzaqlaşdır da. Sağır. Yıllar. Geri götürme elçi. Açılır. Dəqiqələrdə Black Wolves komandası müdafiədən çıxmağı çətinlik çəkir. Sağdan uzaq məsafədən zərbəsi top qapını düşürən meydanı tərk edir. Rəşad. İmran. Uzun ötürmə. İlçin. Zaur. Arxan, Rüfət. Arxan çevirə bilmədi topu. Məskərə doğru Büşra. İldardan pressing var. Görəyə törmə Vüqar. Fət qarşıladı. Əskər. Yanxətdən top oyuna daxil edəcək. Çin. İllar. Sərbəst sərbə. Şurada bayaqlar arasında saxlanmış və arxa. Murat. Yukarıda kaldı top. Ben orada meydana terk etti. Şad Eldar. Rüsem. İmran. Uzun ötürme. Oyna. Oyna! Rəşad. Gəl, gəl, gəl. Gəl, gəl. 10 zərbəsi İmran yerindədir. Bəkli zərbə indirmişdir Üçra. Bizdə qaldı top. Orxan. Geçidi keçmişdir top Orxan. Topu saxlaya bilmədi. Əsgər zərbəsi Rüsə Rüsəsi ilə zərbənin qarşısını kəssi Künsən zərbə olacaq Fət. Hakim Zarun Sarı vərəqələ cəzalandırdı. Fət.
içeride. Arkaya bak. Yaşar. Oh. Şura. Baxılar Rüstəmlə. Fətaraya girdi. Top rəqibinə vuraraq meydandan çıxardı. İmra. Rüstəm. Uzun ötür Mərifətdə doğru əsgər qarşıladı elçi. Bülə burda lan! Eldar. Ruslan. Rəşad. Rüstəm. Eldara doğru. Küzdən zərbə olacaq. Uzaqlaşdırdı elçi. Rüstəm təqib edir ona. Elor. Şura. Elçi. Sonra zərbəsi İmran. Künçdən zərbə. Polis komandasının qapısı qarşısına. Elor, Elor təqib edir ona. Rəşad, Eldar. Rəşad, İranlıq büdürədi. Onu saxlaya bilmədi ayağında. Vüqar. Şura. Şot zərbə şansı vermədi ona. Əsgərin zərbəsi İmran. İki gözəl hərəkət izlədik. Özəl qüvvətli zərbədə. Özəl seyirlə yadda qaldı İmran. Sağır yaxın ikinc. Söldən yatırları sirkələdi. İmran uzun ötürmə. İldar. Ruslan zərbə indirə bilmədi. Tərim soğudu, kim zan beləni? Şura. İçi. Əsgər Rəşad təqib edir onu. Zərbəsi uğursuz alanda. Kürsən deyil. Qapıdan zərbə olacaq. İmran uzun ötürmə. Rüfətə doğru. Elor. Yaxşı irələdi. Yusif. Fət. İmranla oynadı.
uzun ötürmə, Rüssəmə doğru. Sata bilmədi topa. Yusif, Ruslan təqib edir ona. Elçi. Uşra. Şərara pasar, Rüssəm. El orada qaldı, zərbəsi edir, tuş gəldi əskər. Keçir rəqibini. Nasıl yerdə qaldı. Hakim çobudu qeydə aldı, cərmə zərbəsi olacaq. Sonda Yaşar Aramı 3 nəfərdən ibarət Çalma səddini qoru Yusif İmran Bugün çox yaxşı oynayır Komandasının ən yaxşılarından da Bütün zərbələri dəf edir Qapısında sadəcə bir top görüb Qeyd edə bilərəm ki, ötən dəqiqələr ərzində hücumlarını kəsərləri artıq olan tərəf Qolt 5 klub komandası da Əsasən də son dəqiqələrdə hücumlarını kəsərlərini artıra İmran isə bu zərbələri dəf etməyə bacarır ələ ki Atılan zərbə Rüssəm İmran Uzun ötürmə Rüfətə doğru Nor İmran İmran uzun ötürmə Rüfətə doğru Zərbə İmran Rüssəm İmran Elor əskər zərbəsi İmran Təkrar zərbə gələcəkmi Mane oldular ona əskər Hələ də topu onda da Zərbə sağlamada Elor Elorda qaldı top Ötürməsi Ruslan Eldar zərbə Alamada Yusif Zərbəsi künçdən zərbə olacaq Əskərin başına zərbəsi Qapın üstünə meydan ötər göydə artıq Qarşılaşmanın sonlarına yaxınlaşırıq. Son dəqiqələr gedir meydanda. Bıraxılmış cərmə 4-3. İldar. Sağlarda.
Geldiler. Rüfet. Eldar. Kapı karşına ve gol. Eldar'ın ötürmesinde Rüfet. Eldar'ın bu seferi məsuldur ötürmeli yanında kaldı. Rüfet ise affetmedi. Ve son dakikalarda komandasını önüne geçirdi. Hesab 2-1 oldu. Black Wolves komandası 2, Gold Pes Club komandası 1. Son dəqiqələrdə gol gəldi, artıq oyunun sonlarına yaxınlaşıraq. İmran yerindədir. İmran'dan uzun ötürmə, Vigar. Qarşılamışdı. Orxan. Ötürməsi biraz sürətli alanda. Kapıdan zərb olacaq Vigar. İlçi. Uşa. Şim. Zərbəsi çox pis alanda. Hakim Sadına nəzər yetirdi. Son epizodlar qarşılaşmada Rüfət. Zor. Uşra. Zərbə İmran. Külsən zərbə. Zərbə şansı vermədilər. Hakim qarşılaşmanı bitirdi. Black Wolves komandası 2-1 hesab ilə. Gold Pes Club komandasına qalib gəlir. Hər iki komandaya növbət oyunlarda uğurlar arzu edirik.